Bugün bir grup vətəndaş baş prokurorluq yanında korrupsiyaya qarşı dövlət idarəsi qarşısında yığılaraq ölkə başçısına müraciət etdilər. Vətəndaşların bildirdiyinə görə yeni yasamal MTK onların küllü miqdarda pullarını alıb, əvəzində isə illərdir yalan vədlərlə başlarını qatır. Sonuncu dəfə baş prokuror Kamran Əliyev onları qəbul edərək məsələnin həll olunacağını desə də, onlarla ailə artıq illərdir ki, kirayədə qalmaq məcburiyyətindədirlər. Prezident aparatına təqdim edirəm Mübariz Mahalloğlu. Şikayətiniz nədir? Qarabağ qazisiyəm, ehtiyatlı olan zabitəm. 2007-ci ildən MTK yeni yasamalı ödəniş eləmişəm mənzilin əlaqədar. Hələ də gedib gəlirəm. Kamran müəllim korrupsiyanın rəisi olanda bizə hər gün söz verirdi ki, gələn həftə, gələn həftə, gələn həftə ilə. Yəni bizim başımıza yastıq qoydular. Göndərdilər İsfəndiyarın yanına. İsfəndiyar da bizə ödənişimiz 14 il keçibdi. Ona baxmayaraq hələ dedi ki, indən sonra da kvadratına 1560 manat ödəyib sizə mənzil verəcəm. Yəni elə elədi ki, biz ondan atqaz eləyək. Elədik. İndi də qardaş gəlirik, gedirik. Hər gün yalan, hər gün yalan. Kamran müəllimə üzümü tuturam mən. Ölkənin baş prokurorusunuz, konstitusiyanın yiyəsisiniz. Siz yalan danışanda görə biz bu birlərdən nə gözləyə bilərik? Mənim mənzilimi ver. Generalsan, zabitsən, sözünü tut deyirəm. Deyirəm, mənim mənzilimi ver. Mən əl çəkməyəcəm. Mən cənab prezidenti də görsəm də, sənə ona sözümü çatdıracağım ki, sizin ətrafınızdakı general yalan danışır. İndi o qaldı ki, o leytinantlar nə deyir? Siz sonuncu dəfə hara müraciət eləmişsiniz? Biz gedirik prezident administrasiyasına, oradan göndərilər baş prokuraturaya, oradan da bura. Eyni ssenariydi, 14 ildir. Yığılıq gedirik, pandemiyaya görə az gəlmişik. Yəni, devlətin qanunudur ki, çox yığılmaq olmaz. Nə qədər ailədir bəs təxminən? Ailə 80 neçə nəfərdir. Biz, yəni, o nümayəndələrlə bir yazışmışıq ki, çox getməyədə, yığılmaq olmaz. İndi nə qədər baxın, ziyan dəyib vətəndaşlara? Valla, indi... Sizə nə qədər ziyan dəyib? Mən 35 min. Və neçə idi bu problemi? 14 ildir. 14 ildir mən kirə ödəyirəm. Mənim evladım bir gün sabah əsgəriyə gedəcəkdir, mən kirədən əsgər göndərəcəm. Yaxşı. Bunu eləyə bilmirsə, desin, mən eləyə bilmirəm. İndi də korrupsiyanın Silestri Adelin rəisi deyir ki, sən deyə pulu kimə veribsən? Deyirəm ki, mən vermişəm maşinlikə, sən devlətsən, sən indi mənim pulumu alıb verməlisən. Ona görə də devlətim sənə pul ödəyir, maaş ödəyir. Bu boyda binada oturubsan, qardaş, mənim pulumu ver, iki dəfə də devlət bizə torpaq ayırıb, veriblər ayrı adamlara, satıblar nədir, arada heç nə yoxdur. Keçən il Kamran müəllim özü dedi, dedi cənab prezident sizə şəxsən torpaq ayrılıb ki, zərər çəkmişlərə bina tikilsin, onların mənzilləri ödənilsin, verilsin. Sabah-sabah gələn ay, o bir ay qutardı, yoxdur. O qoxlu tələbləriniz yerinə getirilməsə, hansı adım atacaqsınız? Heç, nə adım, cənab prezidentin sözümüzü çatdırmaq istəyirik ki, baxsın da qardaş, bu nə adı? Bu, axırıncı vətən müharibəsində də cənab prezident gördü ki, o tək qaldı. Hamısı böyrü başı, yalancı maşinliklərdir. Qardaş, bax da, bizə yazıq, biz də sənin vətəndaşın qaldı. Nə bilim? Rəsulova Ruhiyyə, biz bu ev məsələsi ilə yasamal MTK zərər çəkmişləri, biz dəfələrlə bura müraciət eləmişik. Müraciət etməyimizə baxmayaraq, bizi get-gələ saldılar dəfələrlə. Kimisi burada 14-15 il gedir gəlir, mən şəxsən 6 ildir, kimisi 5 ildir. Yəni, bura ayaq döyürük və hər dəfə bir müxtəlif vədlərlə bizi yollayırlar. Və son bizim görüşümüz Kamran müəllimlə olmuşdu. Fevral-mart aylarında Kamran müəllim bizi qəbul elədi və dedi ki, biz Abşeron MTK ilə əlaqə saxlamışıq və həvalə olunub, kristal Abşeronla və həvalə olunubdur. Sizin üçün yer ayrılıbdır, cənab prezidentin sərəncamı var, onun işləri həvalə olub sizə və biz bunları yerinə yetirəcəyik kvadrata kvadrat. Hər kəsin çəkdiyi əziyyət, belə deyək ki, yönləndiriləcək. Sadəcə olaraq bugün gəlmişik, amma tamam başqa bir şey eşidirik. Kristal Abşeron
150-160 kvadratlıq adamları 75 kvadrat, 75 kvadratı 50 kvadrat, daha aşağı kvadratlar təyin olunub, özləri öz aralarında təyin ediblər. Və istəsəniz də budur, istəməsəniz haqqınızdır deyib yola salınırıb və yenə də burada bizim haqlarımız tapdalanır. Biz Cənab Prezidentə üzümüzü tutub müraciət eləmək istəyirik ki, Cənab Prezident, sizin bugünkü siyasətinizi hamımız dəstəkləyirik. Bilirik ki, xalqın mənafiyi, gələcək iqbalı üçün siz bizlər üçün çox işlər görürsünüz. Lakin bu cür hərəkətlər, yuxarı təşkilatda olan hərəkətlər bizi artıq dövlətçiliyə, dövlətə qarşı başqa cür hərəkət etməyə sövq edir. Çox xahiş edirik, bizim səsimizi eşidəsiniz və bu haqda daha gözəl qərarlar, daha gözəl təkliflərinizi verəsiniz və yuxarı təşkilatlara da tapşırıqlarınızı verəsiniz. Çox sağ olun. Rəhimova Şükürfə, mən də 7 ildir zərər çəkmiş kimi, o vaxt 60 min dollar vermişəm. Hələ də heç nə ev, nə pul yoxdur. Kamran müəllim bizə söz verdi, uca neçə ildir gəlib gedirik. İndi də kvadrata kvadrat veriləcək. Hələ də indi də gəlmişik, deyir ki... Sizə nə vaxt dedi bu söz verdi? Fevral ayında qəbul olunur. 2020. 2020-nin fevral ayında. Hə, dedi ki, uzun mart ayında Kristalov Şerundan ki, olacaq sizə layihə. Bəs sizi qəbul eləyəndə bildirdiniz ki, Kamran müəllim bizə belə demişdi, söz vermişdi. Dedik. Cavabları nə oldu? Cavabları olur ki, hələ yenə iş gedir burada. İndi Kamran müəllim, onun qəbulunu düşmək də istəyirik ki, bizi qəbul eləsin o. Bunlar heç elə eyni sözləri təkrar edirlər, bizə yola verirlər. Amma Kamran Əliyevin bu məsələdə məlumatı var, qəbulunda olmuşuq. Qəbulunda olmuşuq. Vətəndaşlara qarşı nisbət heç bir dəyişiklik olunmayıb. Yox, heç nə. Burada da bizi hələ neçə aylardır yola verir. Heç nə eləmir. Heç nə demir. Biz istəyirəm, mən əlavə eləmək istəyirəm. Bugün biz görüşdə bir daha Şəhriyar bəylə görüşdük. Belə bir söz işlədilər hər dəfə ki, siz o vaxtı nə qədər pul ödəmişsiniz? Mən 35 min ödəmişdim və deyirlər, indi oturun müqayisə eləyin ki, bugün 35 minə siz 70 kvadrat ev ala bilərsiniz. O mənim günahım deyildi, o məni satanda 35 minə satmışdı və mən də belə bir sual deyirəm. Bugün 6 il, 7 il dolların məzənnəsi dəyişən vaxtı belə deyir. 35 mini də bir çevirib bugünkü qiymətlə münasibəti bildirəndə, onu da onlar hesablasınlar. Yəni, mən 35 minə bəli bugün ümumiyyətlə heç bir otaqlı evdə ala bilmərəm. Dollardan ödəniş olmuşdur. Dollardan ödəməmiş, amma dollar məzənəsinin dəyişən vaxtı düşdü. 60 min dollar. Gəlin, 70 min, 75 min pul eləyir bu. Yəni, onu bugün bizə bəhanə eləyirlər ki, siz 35 min vermişsiniz, 40 min vermişsiniz, indi 40 minə siz belə 70 kvadrat ev ala bilmərsiniz. Yəni, mən 70 kvadrat o dəfə, o vaxtı 35 min vermək mənim günahım deyildi, onu mənə elə satmışdılar. Və bugün də onu çevirsə, yenə deyirəm, məzənə ilə artıq o hesablama işi onlara qalsın. Yəni, hesablama işi buraxırlar bizə hər dəfə. Müzəffərova aidə, mən 2013-cü ildə Yasamal İmtikanından ev almışam. 2017-ci ildə məlumatımız olub ki, ev başqa bir şəxsə satılıb, müəyyən mərhələlərdən keçmişik, məhkəmələrə müraciət eləmişik. İki körpə uşağım dünyaya gəlib, 7 ildir, 8 ildir biz məhkəmələr sürünürük, korrupsiya. Məhkəmənin qərarı nə olub? İki məhkəmənin qərarı bizim xeyrimiz olub, lakin qarşı tərəf bizdən hər dəfə iddia ərizələri verir ki, ev onun haqqı olmadı, lakin birinci şəxs həmişə biz olmuşuq, evimizi tələb eləmişik. Kamran Əliyevin qəbulunda olmuşuq, o bizə kvadrata kvadrat söz verib, lakin hər dəfə biz gəldiyimiz müəyyən bəhanələrlə bizə az kvadratlar təqdim olunur. İki körpə uşaqla mən küçöllərdə qalmışam, kirayə də, ora gedirəm, bura gedirəm, lakin hər ev hüququmuzu ələ almamışıq. Hörmətli prezidentimdən istəyirəm ki, bizim hüququmuzu layiqincə cavab versin, bizi tezliklə evlərimizdə evlərimizlə təmin eləsin ki, biz də arzımıza, istəyimizə çataq. 10 ildir, 15 ildir biz çöllərdə qalmışıq. Pulumuzu da vermişik, bizə istədiyimiz kvadratı da vermirlər. Aldığımız, ödədiyimiz pulunu da üstündən keçirlər, yarı kvadrat təqdim edirlər. Rəsulov Rəsul, mən də zərər çəkmişlərdən biriyəm. Mən indi təkrarları istəmirəm eləyəm. Sadəcə bir şey əlavə eləmək istəyirəm ki, son müddətdə, yəni sentyabr, oktyabr, noyabr ayları ərzində. Yəni, şəxsən mən özüm prezident aparatına şikayət məktubu göndərmişdim və iki dəfə də Respublika prokurorluğunda olmuşam və orada Nazım Hacıyev, yəni növbəçi müstəntiqlə görüşmüşük.
Ve o mənə şəxsən söz vermişdi ki, noyabrın sonuna qədər yəni sizin mənzil məsələniz həll olunacaq. Və sizin məsələ şəxsən Kamran Əliyevin yəni masasının üzərindədir və o özü şəxsən məşğuldur bu işlə. Amma təəssüflər olsun ki, o dekabr ayındayıq və bizi yenə də yeni yalanlarla başımıza avladılar. Bir söz də deyim ki, bu korrupsiya idarəsinin fəaliyyəti mənim biz nəyə yadıma salır? Bu Minsk qrupun bir şeyinə, yəni ki 30 il masal arxasında qalır məsələ. Necə ki cənab prezident demişkən, beynəlxalq hüquq işləmir. Ümumiyyətlə hüquq işləmir. Heç Azərbaycanda da işləmir, belə baxıram. Ona görə də üzümü tuturam sözsüz ki, cənab prezidentə, yəni ki bu ölkədə sadəcə ümid onadır. Yəni məmurların öz başlanığına son qoyulsun. Yəni dövlət masasının arxasında oturub öz vəzifələri, birbaşa vəzifələrini icra eləsinlər. Yəni bekara yerə yəni vəzifə tutub yəni insanları aldatmasınlar. Və Kamran Əliyev özünü tutub deyirəm ki, cənab general, mən bildiyim qədər mən hərbiçi deyiləm, amma zabitin sözü kişi sözü. Sözün arxasında durmaq lazım. Və xahiş edirəm, bizə verdiyiniz sözləri arxasında durun. Mənliyi bu qədər.